İzləyicilərimiz Prospekt yolunun 50 metrlik məsafəsində 7 sot torpaq satılır. Bu ev torpağın üstündə hədiyyədir. Bak, kolonla, manalt betonla tikilib, 2 mərtəbə plus mansar nəzərdə tutulub. Belə 6 otaqdan ibarətdir mansarsız. Torpaq özü 7 sotlu qupsalıdır, cəmi 63 min manata satılır. Düz torpaq Prospektin 50 metrliyində. Qobu yolunun üstündə Abşeron rayonu, Qobu qəsəbəsi, əsas, yəni Qobuya gedən əsas yolun 50 metrlik məsafəsində hündür ərazidə. Qupçalıdır, tam müşət, fərdi yaşayış. Cəmi 63 min manata. Əlaqə saxlayın, gəlin baxın. Cüz endirim nəzərdə tutulub, sağ olun.